kənd, yəni mənim fikirləşdiyim kimi yoxdur. Bütün uşaqlı xatirələrimiz bir kənddə idi. Atamı xatırlam, çünki mənim 3 yaşım olan 4 atam. Atamı heç görməmişəm, yadıma gəlmir atam. Bir yuxuydu da, gördüm keçdi, getmədi dama. İstəyərdim ki, o yuxunu həmişə görəm. Uşaqlıqdan ən böyük arzum idi ki, gedəm kəndimizə, kəndimizi ziyarət edəyəm. Oradan mən çıxanda anamın kürəyində çıxmışdı, deymişdiniz. 1993 il, aprel ayının 3-ü idi. Mən səhər tezdən xamır qatmışdım. 9-da əmim, səfər əmim gəldi, dedi ki, ay bala, sən nə iş görsən, cəmaat hamısı çıxır. Və ermənilər gəlibdir, deyirlər, Kəlbəcəri götürürlər. Həqiqətən də bizim kətdə heç kim inanmırdı. Hamı öz təsərrüfatında, hamı öz işində, hamı öz gücündə idi. Çörək pişirən kim, heyvanın gətirən kim, ötürən kim, paltar yuyan kim. Həmən günü çörək pişirdik. Ayın 4-ü, səhər tezdən ferma maşınları yığdı, bizi götürdü. Bu müharibə ki, elə başladı bu cəmaat çıxmağa. Anam da bizi götürdü, bir maşına mindi. O vaxt zil deyirlərdi, zil, ot maşınıydı. Mindi ona qonşuların çoxdu. Gəldik, tünelə çatmamışdıq. Biraz gəlmişdik da. Dedilər ki, tüneldə maşının birini vırıblar, qayıdın geri. Gəldik tünelə çatanda maşınımızın biri tüneldən keçmişdi. Nəsə, qabaq tərəfdən səs gəldi. Yəqin ki, onu həmən maşınımızı görov götürürlər, da cəmatımızı orada yandırırlar. Maşınlar arxa-arxa verdi, tünel də elə bir yerdir ki, dar yerdir, ikinci bir maşın keçə bilmir. Biz çayraqda tüneldən çıxandan sonra hamı maşından töküldü, o tüneldən ki, aşağı belə qayalıq var, o tərəfdə meşəlikdir, biz qaçdıq meşəliyə tərəf. Ancaq qabağa keçən adamlarımızı tutdular. Öldürdülər, orada dilər kişini, bir neçə adamlarımızı öldürdülər, bir neçəsini görov götürdülər. Yanşaq kəndinə qədər anam mənim kürəyində apar. Çünki mən həm də qiricam var idi, qiriciyə görə yatırdım xəstəxanada. Amma oradan sonra düşdüm özüm geriyə bildim. Körpə uşaqlar hamısı analarının, atalarının dilində idi. O vaxt ki, həmin o bizim yaşadığımızı mən heç düşmənimə də arzulamaram ki, onu yaşasın. Çox pis vaxt idi o vaxt. Gəldik, girdik bir kəndə, Kəlbəcərə yaxın kənd idi. Yanşaq idi. Girdik orada, çörək pişirmişdilər təndirdə.
İstiydi de, yani çörəyin istiliyi qaynarır, hiss olunurdu ki, istiydi. Qapısı bizdə də ki, ümumiyyətlə, bu kəndimizdə də, Kəlbəcərin əksər kəndlərində heç kim evindən çıxanda qapını bağlamırdı. Yəni, qapı bağlamırdı ki, gedirik məsələn də, qayıdacaq. Ki, oğurluq yox idi, bir-birini allatmaq yox idi. Gəldik, girdik evə ki, çörək pişib. Mənim rəhmətlik daim vardı, Aşıq İmran. Girdik evə, çörəyi şeylə, töyox düzəyim, düşqa düz, dolu idi həyətdə. Daimın biri deyirdi ki, kəsək onu yək, deyirdi ki, yox, kəsmə. Bə, cəmatın töyoğu niyə kəssiniz? Gedin görün damda, əgər yumurta varsa, yumurta, kartof, nə varsa gətirin yək bir tikə, çörəkdən də biraz götürək, aparaq. Götdük çörəyi çıxanda, rəhmətlik daim yazdı ki, bəs filan kəndlərin, filan kəs o, filan kəsdi, halallıq elə də, çörəyini götdük, apardı. Yəni, ora qədər biz, çünki biz maşınla gəlmişdik birinci tünelə qədər. Tüneldən sonra bizi təzənlən qaytardılar ağız-ağız yolundan ki, piyada belə getməlisiniz. Təxmini belə deyir, hə? Uşaqlıqda yadımda idi ki, atamın qəbri haradadır da. Çünki anamla getmişdim, o qəbirsanlığa getmişdim. Yadımda ki, bacımın qəbri, babamın qəbrinin ayaq tərəfində idi. Atamla da babamın qəbri bir yerdə idi. Qəbirsanlığın yəni qıraq tərəfdən, yuxarı tərəfdən, orta tərəfində idi. Gələndə də ki, atamın qəbrini özüm tapa bildim. Dağıldıq meşələrə, sonra əmim dedi ki, siz meşədə gizlənin. Onlar bizi axtarmağa başladılar, amma biz gizlənmişdik. Gecə düşəndə qayıtdıq evimizə. Əmim dedi ki, abala, siz beləmən, vallah bizi qıracaqlar. Təzdən cəmatı yığdı, qaranlıqdan getdik, Ağcağız adlanan yaylaq tərəfdən Kəlbəcərə getdik, Kəlbəcər tərəfə. Piyada gedirdikdən çox uzaq oldu. Bir günə Kəlbəcərə çatdıq, bir 62 nəfərin qalma səbəbkarı o kişi oldu. Getdi Kəlbəcərə çatanda dedi ki, abala, siz burada gizlənin, mən çıxım bir Kəlbəcərdən 4 nəfərlə hal olun. 4 nəfər kişi də götdü, çıxdı yuxarı. Gəl dedi ki, Kəlbəcərə ermənilər dolubdu. Təzdən bizdə Banisiya var, Banisiyanın alt tərəf qayalıqda bizi gizləyibdi, uçurum bir yerdi. Oradan bir də qaytardı bizi piyada, meşənin içinə. Çox çətinliklərlə gəlmişəm qardaş, Allah o günü heç kimə göstərməsin. Ağır dərddir, ağır zulümdür. Mənim balam da xəstə idi, kürəyim deyidi. Məni kimi analar da çoxudur. Körpə balaları var idi. Uşaqlar ağlaşanda əmim deyirdi ki, qoymam ağlayam. Əgər ağlasa, bütün hamını verəsiz ermənilərə qürüf. Adın adın gəlməyir, bax. Bu tarafımızda evimiz ahım yıllarıdır. Allah rahmet eylesin, adım adım tanıdık. 10 yaşına kadar yaşadığım ev. Bak buradır. Bak burada kartof kıyımız vardı. Bunun üstü bağlıydı. Şuraya Allah. Geldim ziyaret edelim. Burada kapılar yok. Zabarı kapıların hiçbiri yok. Baka mı buna şişirler, sökür burası. Yandırırlar, kırıklıyorlar. Bax, bu da mənim yadımdadır ki, bu şalban var idi. Bunu kəsiblər. Həmişə babırda otururduq, bu yol. Bizə elə bir enli yol gəlirdi ki, babırda biz uşaqlarla yığışıb futbol oynayırdıq. Zırdan oynayırdıq. Hə, bax, bura bizim yerdir, bax. Biz bax, burada qalmışıq. 10 yaşına qədər burada qalmışıq.
Şükür Allah'a şükür. Bak kravattı o. Anamla onu diyor orada yatırdık. Şükür. Ha bak kardeş bura ne? 10 yıl yaşadığım evde bura. Gör buranın ne günah salıklar. Allah. Orada bir balaca penceremiz var idi. Bak orada. Bir de bu pencereydi. Orada da bir penceremiz vardı balaca. Buradan çıxan hamısı, yəni bir dənə əyninə paltar geyinmişdi, başqa heç bir şey götürməmişdi. Getdi orada da çətinliklə bir müddət Göygöldə qaldıq, sonra köçdük Bakıya. İndi şükür özümün evim var qalada, özüm qalada qaldım. Amma yani ki, bura mənim üçün o qədər əzizdir ki, bu dəqiqə bıraxılar ki, mənə gəlin yaşayın, yani gəlib bu kənddə yaşayaram. Bizə kristal öldürmək üçün olan dərmanla verirdi ki, gəlinlər, qızlar bunu yeməlidir. Əgər erməni bizi tutsa, yeyin. Bu da bizdə zapaz götürmüşük. Sonra bax, bu gəlinin qardaşı ağlayırdı, körpüydü, anasının dalındaydı, Şəhriyar. Dedi ki, bala, onu ya boğginə ya öldür. Görürsən ki, ermənilər bizi axtarırdılar. Özə qışı da, yaz olmana baxmayaraq, aprel ayına baxmaraq, hələ bizim meşələr qar olur olaqları. Çox yaxşılıq deyilidir. Bizi qaranlıqlarda, kolların arasında uzada-uzada gətirirdi. Deyirdi, uzanın, qalman, başınızı qaldırma. Bütün əyaqlarımızı şaxlatmışdı, qaloş ayağımızdan çıxmışdı. Çətini ilə gəldik, çıxdıq mürur deyilən yerə. Ora gələndən sonra orada əlində sağ olsunlar, bizə yaxşı yardım elədilər. Nə bilim, çay verdilər. Donqan adamların biraz hərəsinə yemək verdilər, adyal verdilər. Ondan sonra bizi maşınlara qoydular, Murovdan bəri bizi maşınla gətirdilər, tökdülər xanlara. Atamın şəkli yoxdur. Bir dənə şəkli var məndə evdə. O da həmin hərbi paltarda olan şəkildir. Məndə rəhmətli atamdan yaşda böyük. Və indi gəlirsən bu kəndə, bu kənd yəni ki,
hamı üçün, ama mən bilirəm ki, hamı üçün bizim kəndin bütün hər bir vətəndaş üçün dərddir. Ki gəlirsin, şükür ki, gəldik ziyarət elədik də. Amma yani həmin evlərdən heç bir şey yoxdur, ancaq quru daş qalıb. Bizim evlərdə o qədər şey olub ki, bizim kənd yani ki imkan cəhətdən yani xalça toxumaqdır, yani kənd təsarrufatdır, heyvandarlıqdır, o cəhətdən çox bol olub da. Amma indi evlərə girsən, quru divardan başqa heç bir şey yoxdur. Hamısı talan olunub. Yoxdur heç bir şey. Uşaqlıqdan bunu bizə elə öyrədiblər ki, vətən anadır. Həm də indi mən onu başa düşürəm ki, yaddaşdır. Çünki mən o kəndə getdim, yəni mənim çox şey yadım, evimiz yadımda qalmışdı məsələn. Məktəbə getdiyim günlər, məktəbə getdiyim yer yadımda qalmışdı da. Getdim ora, gedəndən sonra çox qonşularımızın evləri yadıma düşdü ki, bu bunun evidir, bu bunun evidir. Əmimgilin evi yadıma düşdü ki, bu əmimgilin evidir. Yəni ki, ora Allah hamıya qismət eləsin ki, getsin ora, ki o kəndi ziyarət eləsin. Qaçqınçılıqdan sonra gələndə də fikrimdə yəni həmişə qalmışdı ki, atamın yeri, anamdan da soruşurdum özüm ki, əmlərimdən də soruşurdum ki, atamın qəbrinin yeri hardadır, ki dəqiqləşdirmək üçün ki, yadımdan çıxmasın. Bu da şükür ki, getdim, tapdım, başdaşını qoydum, çox şükürlər olsun. Evimizi ziyarət elədim. Yəni azacıq da olsa mənim o ürəyimdəki sıxıntılar az miqdarda da olsa yenə də azaldı. Çox şükür. Burada qalan xatirələrin bax o məktəbdə mən 4 il oxumuşum. 4-cü sinifə. Sonra bu kəndin elə bütün evləri mənim üçün əzizdir. Çünki bizim kənddə cəmaat hamısı bir-birindən mehriban idi. Bu kənddə mən baxmayaraq ki 10 yaşımda çıxmışdım, amma yəni evlərin yəni ki bax bu bizim evin ərazisidir, bax dayımın evidir. Yəni hamısını tanıyıram. Yəni mənə bax bu dəqiqə göstərməsələr ki kimin evi haradır, gel bu evi göstərə bilərəm ki bax bu ev filan kəsin evi. Yəni bu kənd mənim xəyallarımda. İnanmırdım ki, yəni bu babı 29 il, 30 il da 30 ildə inanmırdım ki, mən bu kəndə gələrəm. Amma şükür ki, gəlmişəm 7 gündə bu gün kəndliyə. Yenə də o torpağı biz becərəcəyik, biz dirildəcəyik. Ancaq yenə Allah böyüklərimizə köməksiz ora qaytara biz. Xalqımız yenə də o gözəl həyatı, o gözəl açıq səmanı görsün. Biz Bakıda yaşayıram, mən elə bir qəfəsdə yaşayıram. Vallahi elə yaşayıram. Yəbim, mən Bakıda xoşbəxtəm, vallahi mən Bakıda xoşbəxt deyiləm. Mənim xoşbəxtliyim oradadır, mənim əzizlərim məzarları oradadır. Atam, anam, qardaşım, bacım, hamısının meydi oradadır. Ancaq mən gedib görmək yox, mən gedib orada yaşamaq istəyirəm. Çünki o yerin həsrətini çox çəkmişəm. Hələ də çəkirəm. Ancaq o dağların balasıyam, o dağların suyunu istəyirəm. O dağların havasını istəyirəm.